Dövlət başçısının imzaladığı müvafiq sərəncam əsasən vətəndaşlar bu aydan vəsaitlərini yeni hesablamaya uyğun olaraq alacaqlar. Pensiyaçılar üçün daha bir vacib xəbər odur ki, pensiyaların indeksləşməsi yeni məbləğə əsasən həyata keçiriləcək və yaxın vaxt ərzində indeksləşmə də icra olunacaq. Eləcə də vahid tarif cədvəlinə uyğun olaraq bütün pillələr üzrə əmək haqlarının artırılması da reallaşdırılacaq. Minimum əmək haqqı artımı vahid tarif cədvəlinin bütün pillələri üzrə əmək haqlarında artımları təmin edəcək. Artımlar həm dövlət, həm də özəl sektorda çalışanlara əhatə edəcək. Ümumilikdə əmək haqqı artımlarına hesablamalara əsasən 440 milyon manata yaxın vəsaitin ayrılması nəzərdə tutulur. Bu sahədə ümumilikdə, yəni həm özəl, həm dövlət sektorunda 700 minə yaxın şəxsin minimum əmək haqqı artımlarının deməli təsiri 700 minə yaxın şəxsə nəzərdə tutulur. Bunlardan təxminən 440-450 mini məhz dövlət sektoru üzrə olan deməli əmək haqqı artımlarıdır. Sərəncama əsasən pensiyanın minimum məbləği təxminən 16%-dək artırılaraq 240 manatdan 280 manata çatdırılacaq. Bu artım 100 minədək pensiyacını əhatə edəcək. Bununla belə, yaxın vaxtlarda pensiya məbləğində daha bir artım gözlənilir. Həm işləyən vətəndaşlarımızın topladıqları pensiya kapitalı indeksləşdiriləcək, həm də bizim pensiyacılarımızın aldıqları pensiyaların məbləği indeksləşdiriləcək. Bilirsiniz ki, əmək pensiyaları haqqında yeni qanun qəbul edilmişdir, hansı ki, o da 1 yanvar 2023-cü il tarixindən qüvvəyə minəcək. Həmin qanuna əsasən də biz pensiyaların indeksləşdirilməsi ilə bağlı yeni mexanizm tətbiq edirik. Bilirsiniz ki, əvvəlki dövrlərdə vətəndaşların pensiyalarının yalnız sığorta hissəsi deməli indeksləşdirilirdi. Yəni pensiyalar sığorta hissəsindən və əlavələrdən ibarət idi. Burada ancaq sığorta hissəsi indeksləşdirildi. Hazır ki, yeni qanunvericiliyə əsasən isə bütün pensiyaların məbləğin, yəni indeksləşdirilməsi nəzərdə tutulur. Ötən ildən başlayaraq pensiyaçılara ödənilən illik 200 manat məbləğində maddi yardım da onların pensiyalarının məbləğinə daxil edilib. Pensiya artımları ümumilikdə 1 milyon 900 min nəfər vətəndaşı əhatə edəcək. Yaxın zamanlarda digər sosial müavinətlərin də artırılması üzərində təkliflər hazırlanır. Bu isə 800 min nəfərə yaxın vətəndaşı əhatə edəcək. Beləliklə, son 5 ildə sosial sahədə islahatların tərkib hissəsi kimi minimum əmək haqqı 2,7 dəfə artırılaraq 130 manatdan 345 manata. Minimum pensiya 2,5 dəfə artırılaraq 110 manatdan 280 manata çatdırılıb. Əli Rzaev, Sehra Cazadoğlu, Rauf Məmmədov, ATV Xəbər.